Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Əvvəlcə günün kriminal xülasəsinə nəzər salaq. Qadınlara qarşı soyğunçuluq edən şəxs saxlanıldı. Kök bir qadın keçdi yanına. Gördüm, kök qadının əli arxayədə, əlində su qaşırıq var. Kürdəmirdə qonşu-qonşunu güllələdi. Gənc oğlanı bıçaqlayaraq yolun kənarına atdılar. Adlarını dəyişərək dələduzluq edən keçmiş məhkumlar yenidən saxlanıldılar. Talihsən gələdi mən, dedi adam var, pul verəcək, götürəcəm. Kürdəmir sakini qonşusunu güllələyərək öldürüb, hadisə şəhərin Cəfər Cabbarlı küçəsində qeydə alınıb. Kürdəmir rayon sakini Nəsrəddin Tusi küçəsi 3A ünvanında qeydiyyatda olan 44 yaşlı Mübariz Əhmədov qısqançlıq zəminində qonşusu 30 yaşlı Elsəvər Məmmədovu ov tüfəngi ilə vurub. Yaralı ağır vəziyyətdə Kürdəmir rayon mərkəzi xəstəxanasına çatdırılıb və cərrahiyyə şöbəsinə yerləşdirilərək dərhal əməliyyat alınıb. Ancaq həkimlərin səyinə baxmayaraq Elsəvər Məmmədovun həyatını xilas etmək mümkün olmayıb. Kürdəmir rayon polis şöbəsinin həyata keçirdiyi əməliyyat tədbirləri nəticəsində hadisəni törədən Mübariz Əhmədov saxlanılıb. İlkin ehtimala görə hadisənin qısqançlıq zəminində olduğu bildirilir. Faktla bağlı Kürdəmir rayon prokurorluğunda araşdırma aparılır. Hürü Əliyeva, Təyyar Nəsirli, Vüqar Qaliboğlu, Space Kürdəmir. Gəncədə 30 yaşlı gənc bıçaqlanıb. Belə ki, 30 yaşlı Orxan Yusubov şəhərin Məhsəti qəsəbəsindən keçən yolun kənarında yaralı halda qarın nahiyəsində bıçaq xəsarəti ilə aşkar edilib. O, ətrafdakı insanların köməyi ilə xəstəxanaya çatdırılıb, yaralı dərhal əməliyyat edilib. Onun vəziyyətinin orta ağır olduğu bildirilir. Orxan Yusubovdan istintaq orqanları tərəfindən ifadə alınıb. Hələ ki, onun kim tərəfindən və hansı şəraitdə bıçaqlandığı məlum deyil. Faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, Zakir Muradov, Nazim Quliyev, Space Gəncə. Nərmanov rayon polis idarəsi 18-ci polis şöbəsi əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat nəticəsində dələduzluq yolu ilə insanları aldadaraq onların etibarından sui-istifadə edən və pullarını mənimsəyən şəxslər saxlanılıb. Belə ki, Bakı şəhər sakini Çərkəs Həsənov polis şöbəsinə müraciət edərək, bir müddət əvvəl Lökbatan qəsəbəsində yerləşən ticarət mərkəzlərindən birində Nizami və Fərid adlı şəxslərlə tanış olduğunu və həmin şəxslər tərəfindən 2400 ABŞ dollarının mənimsənildiyi barədə məlumat verib. Şöbə əməkdaşlarının keçirdikləri əməliyyat nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuşlar Cəlilabad rayon sakini Talih Həşimov və Biləsuvar rayon sakini Röyal Həsənov saxlanılıblar. Araşdırma zamanı həmin şəxslərin zərər çəkəni Rusiya Federasiyasına geyim əşyaları göndərməkdə ona köməklik göstərəcəkləri adı altında aldadaraq, metronun Ərmanov stansiyasının yaxınlığında qeyd edilən miqdarda pulu dələduzluq yolu ilə əldə etdikləri məlum olub. Talih Həşimov və Röyal Həsənovun verdikləri vədə əməl etmədiyini görəndən sonra zərər çəkən bu barədə polisi məlumatlandırıb. Saxlanılan şəxslər ifadələrində daha iki nəfəri eyni üsulla aldadaraq pullarını ələ keçirdiklərini bildiriblər. Qeyd edək ki, Talih Həşimov özünü zərər çəkənlərə Nizami, Röyal Həsənov isə Fərid kimi təqdim edib. Talih sənə gələdi mənə, dedi adam var, pul verəcək, götürəcəm. Mən getdim, götürdüm, gətdim, verdim özünə. Su 3400 manat. 1700 manat verdi mənə, 1700 manat da götürdü. Faktlarla bağlı 18-ci polis şöbəsində toplanan material araşdırılması üçün Nərmanov rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Hürü Əliyeva, Spice. Sumqayıt şəhər polis idarəsi əməkdaşları tərəfindən həyata keçirilən uğurlu əməliyyat tədbiri nəticəsində şəhər ərazisində silsilə soyğunçuluq cinayətləri edən şəxs ifşa edilib. Belə ki, sentyabrın 15-də idarəyə müraciət edən Sumqayıt şəhər sakini olan bir qadın 5-ci mikrorayon ərazisində ağaclıq sahədə naməlum şəxsin ona hücum etdiyini və qızıl boyunbağısını qopararaq hadisə yerindən qaçdığını bildirib. Sumqayıt şəhər polis idarəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən Corat qəsəbə sakini Məmməd Vəliyev saxlanılıb. Məmməd Vəliyevin ətrafında aparılan əlavə istintaq əməliyyat tədbirləri ilə onun başqa cinayətlərinin də üstü açılıb. Belə ki, onun müxtəlif vaxtlarda şəhər ərazisində daha iki qadına qarşı soyğunçuluq edərək zərər çəkənlərin qızıl zinət əşyaları və əl çantalarını ələ keçirdiyi məlum olub. İstintaq zamanı onun qadınlara
ümumilikdə 2000 manata yaxın maddi ziyan vurduğu sübuta yetirilib. Köç bir qadın keçdi yanına. Gördüm, köç qadının əli arxaya da əlində su kaşlıq var. Götürüb qaçdım, zibilliyin yanında deyandım, açdım kaşlıqı 2 manat 20 qəpik içindən bıl çıxdı. Şəxsiyyət, tək pasport, tək etibarnamə, prava, ola attım, sumqa qaçıq zibil vedrəsində. Faktla bağlı Sumqayıt Şəhər Polis İdarəsinin İstintak Şöbəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Polis əməkdaşları soyğunçuluq etməkdə şübhəli bilinən Məmməd Vəliyevin başqa cinayətlərdə iştirak etdiyini də istisna etmirlər. Sentyabr ayının 18-dən 19-una dək daxili işlər orqanlarında qeydə alınmış cinayət və hadisələr haqqında statistik məlumatlar açıqlanıb. Borçlu qismində axtarışda olan 19 nəfər saxlanılıb. Respublikanın daxili işlər orqanları tərəfindən gün ərzində 98 cinayət faktı qeydə alınıb, onların da 19-u isti izlərlə açılıb. Əvvəlki dövrlərdən bağlı qalmış 9 cinayətin açılması təmin olunub. Axtarışlı olduğuna görə ümumilikdə 33 nəfər, o cümlədən mülki hüquq öhdəliklərinin icrasından yayındığına görə 2 nəfər, borclu şəxs qismində axtarışlı olan 19 nəfər saxlanılaraq aidiyyatı üzrə təhvil verilib. Respublikanın avtomobil yollarında bir yol nəqliyyat hadisəsi baş verib. Nəticədə bir nəfər xəsarət alıb. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərlə əlaqəli 8 fakt müəyyən edilib. Cinayət törətməkdə şübhəli bilinən 35 nəfər saxlanılıb. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün eyni məkanda, eyni zamanda görüşənə dək hələlik.